Şuradan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. Çox dəyərli bir bayramdır, çox qiymətli bir bayramdır. Yenə də hər il olduğu kimi soruşurlar ki, bu bayram dinlə nə qədər uyğundur ya yox. Yenə bir də cavab verirəm. Novruz bayramının tarixi İslam dinindən çox qədimdir. Hətta o qədər qədimdir ki, mən mütəxəssislərlə də danışmışam, dəqiq tarix müəyyən edə bilmirlər Novruz nə vaxtdan başlanıb. Amma Novruz bizim xalqın ən gözəl adət ənənələrindən biridir. Təbii ki, Novruzun içində bəzi ayinlər ola bilər ki, dinlə uyğun gəlməsin, hansısa elementlər ola bilər. O elementlər din onu qəbul eləməyə bilər, ondan imtina eləmək olar. Amma Novruz öz dində bizim böyük milli dəyərimizdir, çox gözəl bir bayramdır. Yazın gəlişidir, yaz özü dirilik əlamətidir, mənəvi səfa əlamətidir. Ona görə də gözəl bayram günləri qarşıdan gəlir, hamınızı təbrik edirəm və bu bayram günlərini gözəl şəkildə keçirməyi hamınıza arzu edirəm. Allah bizim xalqımıza ən xoş günlər göstərsin, ruzu bərəkət nazil eləsin, Allah xalqımızın bütün dərdlərinə dərman eləsin, bir çox problemlərini həll eləsin, çətinliklərimizi öz qüdrətli əli ilə Allah həll eləsin.